Savot döyüş növü üzrə Azərbaycan Milli Komandası gənclərin dünya çempionatı və kadetlər arasında dünya kubokunda ölkəmizi təmsil edib. Serbiyanın Rumi şəhərində keçirilən yarışlarda Federasiya Prezidenti Rafiq Əliyevin rəhbərliyi altında 3 idmançımız qüvvəsini sınayıb. Dünya çempionatında Ayman Mahalovla Riyad Əliyev müvafiq olaraq 56 və 65 kilogram çəki dərəcəsində döyüşüb. Hər iki idmançımız uğurlu çıxışla yadda qalaraq gümüş mükafatı yələnib. Hədəf dünya çempionu olmaq idi. Zaten dünya ikincisi oldum. Bu da bir nailiyyətdir. Biraz təcrübə çatmadı. Mənim championship'da birinci döyüşüm. Yəni dünya çempionatı birinci dəfə çıxdım championship'dan. Ona görə biraz təcrübə çatmadı. Rəqiblərim məndə həm yaşda, həm boyda biraz böyüdü və taktika seçimi biraz fərqli idi ona görə. Yarış əla keçdi. 3 rəqibimi tutdum. Finalda rəqibimə möhkəm döyüşdüyümə görə cəza verildi. Yarışı dayandırdılar. Ona görə ikinciyə verdilər. Hədəfim dünya çempionu olmaq idi. Amma inşallah gələn dəfə birinciyə tutarıq. 13-14 yaşlı kadetlərin dünya kubokunda Fərid Əliyev mübarizə aparıb. Ağırlığı 60 kilograma deyə olan idmançılarla qüvvəsini sınayan təmsilçimiz debut yarışında 3-cü yer tutub. Yeniyetmə və gənclərin ilk dəfə bu yarışa qoşulduğunu deyən Federasiya Prezidenti Rafiq Əliyev buna rəğmən yetirmələrinin çıxışından razı qalıb. Bildiyiniz kimi bu Avropa idmanı olduğu üçün Avropa idmançıları çox peşəkardır. Buna baxmayaraq mən öz idmançılarımızdan gözlədiyim nailiyyətdən artıq nəticə gördüm. Yəni ilk dəfə iştirak etməyinə baxmayaraq bunlar çox yüksək idman nümayiş elətdirirlər, idman döyüşü və idman döyüşünə yanaşı idman mədəniyyəti. Yəni Azərbaycanın idman ölkəsi olduğunu orada sübut etdilər. Bizi qarşıda Avstriyanın Vays şəhərində keçiriləcək böyüklərin Savat Asso və Savat Kombat versiyaları üzrə dünya çempionatına milli yığma komandamızdan 3 idmançı qatılacaq. Qeyd edək ki, gələn il Azərbaycanda bu idman növünün kombat, peşəkar versiyası üzrə Avropa çempionatı keçiriləcək. Xatırladaq ki, Savat digər adı ilə fransız boksu 2024-cü ildə Parisdə reallaşacaq yay olimpiya oyunlarında nümayiş məqsədli idman növü kimi təqdim olunacaq.